Salamlar hər kəsə. Dostlar, bu gün nar Matrix oyununu oynayacağıq. E, oyunun demo versiyasıdır. Dünənləri Game Award e, göstərsəsi oldu. E, Ondakı bu oyunu necə deyim, e, oyun uca atıldı. E, oyun gəldici oyunun demo versiyasıdır. PlayStation üzünü göstərən bir oyundu belə bir şey yazıblar başlıqda. E, sadəcə oyun, bilmirəm, 10 dəqiqə gedir, 15 dəqiqə gedir, yəni belə bir şeydir. Hal-hazırda PlayStation 5-in nəyə qadir olduğunu bu bir demo versiyada görəcəyik. e, ee, başlayaq. Oyun da Türk dilindədir bu arada. Epic Games tərəfindən e, yayımlanıb oyun. Yəqin ki, Warner Bros. tərəfindən də geliştirilib oyun ola bilər. Çünki Matrix e, kinosunu Warner Bros. çəkir. Görək necə bir grafika gözləyir burada. Uy, bu <laughs> da var. like many of you i work with computers i like the freedom i feel outside the limitations of the real world but computers are also mirrors reflecting back who and what we are in the choices we make the worlds we build oh, um, confront us with questions about why we want to choose this or that why we want to make x instead of y where do ideas of who we are and what we want even come from? You take the red pill, and I show you how deep the rabbit hole goes. This isn't real. What is real? How do you define real? For instance, I'm not even sure why I'm here. I remember waking up and thinking that I'm supposed to come here, that it was important for me to ask people.

in an industry where actors have tried to remain perpetual. Yeah. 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 hi, i'm carrie ann moss and i played trinity in the matrix films. 20 years ago, we asked ourselves how long it would be before faces and bodies could be changed as easily as we change clothes. what would identity mean in a completely digital world? and what would reality mean? When a world we can build Evet, en, sevdiğim sonlardan bu ayda ve kabrın 16 Mayıs bile çok tiyatro edecek. Bak az mı oldu tabii spider No Way Home. İzlediğim sonra da Matrix. were supposed to have total creative control. Welcome tam olarak oyun, oyun değil sadece olarak PlayStation. Real Engine 5 oyun motoru ile bir demo versiyonu. <günjüyor> Ama babak <Kur consider, gülüyor> Right on. Do you know about this? Yeah. It's unreal. Word of advice: Agents are bad. But whatever you do, stay the hell away from marketing. See you soon. What's, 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 What's the.? So? What now? Haven't you ever watched a movie before? Gerçekten efsane filmiz işte. wow. adamın köyde yok olmağı. Özür dilerim. Allah. Oh, tez tez tez. Ola vur bunu. Olup geldi burası. Ne zor Alıp çekin görün. Gördü yok atışı. Al kabağdaşın bu. Oy doğru gitti bu. Oy 3 sefer diyor olacak. ハハハハ。<Wow. S 2> oğlum deyirəm. yoktu. can just don't give up. Avtomat 啊拉可以打打哎，啊！Uh, uh, uh, wow. What are you doing? Time to blow this pops down. Engine 5. O, oh, bu sadəcə nəsill oyununu konsollarda işləyən bir oyun motorudur. Yəni köhnə nəsillərdə Unreal Engine 5 ilə çıxan oyunlar heç biri köhnə nəsillərə gəlməyəcək. Yəni PlayStation 4, Xbox One buvarda olmayacaq. Yəni PC-də olacaq təbii ki, PC hər zaman. E, Əyəmas, qrafik göstəricisini aç-başa vardı. Elə bu. Ay sağ ol bu, bu oyunun nə istəyirəm ki, bu ə, demo oyunu ə, əslində bir oyun olaraq çıxacaq, yoxsa çıxmayacaq, onu bilmirəm. Sadəcə yazıblar ki, ə, bu ə, oyun texnologiyasını deməmliyin, deneyimliin, belə bir şey yazıblar, sözü demədim. Hə, yəni ki, yəqin ki, həm kiçoha çıxdığı üçün həm də 5 üçün e, həm kinosun reklam ediblər, həm də 5-ci gün göstərmək istəyir, yəni belə bir şey ediblər. Nə yəni, yaxşı bir şeydir əslində. Amma bu filmi çox tanınmış bir filmdir. Yəni davamı da gəlir hal-hazırda. Bu ay dekabrda çıxır. Qavrman 17-də. E, Ətap etmirəm sizə göstərməcəyəm. Və bu da bir belə reklam oyunu deyək də. 55 5-ci gün göstərən demo bir oyun. Həqiqətən əladır. Belə bir oyun çıxsa. Belə bir oyun çıxsa, e, nə deyim? Grafiklər e, əladır, ona söz yox. Yoxdur. Yəni əsən, ə e, oynaya bilirik yenə, oyun bitmir. Ha, bitmir çi? Neynə, indi hara gedə? Əgər sən e, yaxşı görsən, ə qrafik olaraq belə, əməli başıçı hər oxşayır. Yəni menyu 3 defər al, defər al da var. Kontrol ayarım yoxdur. Bun da ola, belə tur bu. Köydə üçün deyil, başım çıxır. Nə qala? Dostu burada sadəcə şəhərdə gəzmək e, üçündür və. Yəni şəhərdə gəzməyi burda oyun bitdi. Ayısı da 10 dəqiqə Matrix bağladı. Gəl. Yəni sənə biraz da gəzdi şəhərdə, amma həqiqətən əfsanə görsən o şəhər, yani, belə bir şəhər, yəni heç oyunda görməmişəm belə canlı görsənəm yəni, bir şəhər. Yavaşla. Çünki görmək üçün var. Ha, dedim ki belə bir oyun çıxsa, yəni necəcə məncə maşının içindən atəş atdıq. Belə əyləncəli idi, həqiqətən onu deyim, əyləncəli idi. Yəni oyunun ə, adamların özünlər necə idarə olunur, ə, nə nə edə biləcəyi adamların özlərinə də yəni. Onu görə bilmədik burada. Sadəcə indi şəhərdə bir gecə bilərik. Hə, görək indi e, qabağımızdakı günlərdə oyun haqqında dəqiq rəvayət çıxaracağı, yəni belə bir oyun olacaqmı, yoxsa o olmayacaq? Mənim də böyük ehtimalla hə, bu oyun olmayacaq. Yəni hələ fikirləşirəm. Bəzi mələlər gəlir, yəni hə, öz fikrimdir. E, Qabaq ki günlərimizdə görəmisəm tam olaraq. Qalan, binanın, e, u, yəni şimdi söyləyə bilərum, əvəzə. Binam, ru idi, binamçındakı adamlara bax. Yəni 3 dəfədir, yəni oyunda binanın içindəki ya içindəki evləri görə bilirəm. Həqiqətən mən yənisa bir açıqca oyunda hatırlamuram ki, evlərin içi belə görsənsin. Onun içindəki hər şeydə yəni 50 başlı işləyiblər də. özə ki, vəzi o köhnə oyunlarda, ənənəsi konsollarda. Yəni bu qədər uzalığı biz çeyə bilmədik, görə bilmədik. Gör hara-hara kim görsən, va, axıra kim görsən. Yəni, Heçsə itmir o oyunlarda. Yəni e, irəlilədikcə qabaqdakı binalar başçıdı belə açılsa da getməyə, nə yəni, yol olsun, maşın olsun. Cəssə binalar. Amma burada yəni gör gördüyümüz kimi ona var. Hara kim görsən hər yer. Yəni ki, yeni nəsil konsolların gülü çatdığı üçün ə, belə bir belə bir oyuna çıxmaq mümkün olacaq. Yəni ki ətrafı daha çox görmüş olacaq. Bax bura baxın. Gör harda, hara kimi görsən, heç bir yer açılmır, getdi açılmır. Nəbrolsu. Yənisə nə bu evren keç balon görsən məy, yəni çox belə realist olur həqiqətən. Nədir belə yaşıl burada belə işıqdır. Bu nədir? Nədir bu? Bu açıq dünya, nəvə nəvə. Bəzən də mə va. Bu tanınmış bir filmin oyunudur. Tanınmış aktyorlar var. Şinovda. Oyun da kaşığı düzeltseler, yani elbette tutar. Hmm. Bayağı Avengers oyun gününe salmasın. Düzü aylar ve firmalarla oynayacak <laughs> kişisi de. Neyse, böyle bir şey olur da. Çıxıram, şehirde gəlcik gördü. Ee, oyunun grafikası superdi. Hakikaten. beşindəki e, belə bir e, dedim göstərən oyunu 3 dəfə də oynadıq. Hələlik, sağlam qalın. Növbəti oyunlarımızda, gəbarlarımızda görüşərik. Hələlik.